Salam hörmətli izləyicilər, hörmətli müştərilər, xoş gördüyü hər birizi. Hörmətli izləyicilər, buyurun baxın, təmiz cins Guildford Belqalov sortundan olan saxlamağa gedən erkək danalar satılır. Buyurun baxın, hörmətli müştərilər, hörmətli izləyicilər, bir-birindən gözəl danalardır. Diri çəkiləri 150 kilodan 230 kiloya qədər dəyişir. Buyurun baxın. Hörmətli müştərilər, hörmətli izləyicilər. Maşallah olsun. Buyurun baxın. Bax, bir qalaflardır bunlar. Real alıcılar bu üçün əlaqə saxlasın. Danalar bir-birindən gözəl danalardır. 200 baş heyvan. 200 baş. 200 baş heyvandır. Kim almaq istəyirsə bu üçün əlaqə yaratsın. Yəni gəlsin, mallara baxsın, seçsin, götürsün. Diri çəki ilə satılır. Onu da qeyd edeyim, biləsiniz. Yəni heyvanlar gözəyər satılmır. Diri çəki ilə satılır. Buyurun baxın. Real alıcılar bu üçün əlaqə saxlasın. Maşallah olsun. Yəni super heyvanlar. Bordağa vurub kökətməyə dəyən olan heyvanlardır. Bax, bu da malımızın gəlişidir. Özü də görürsünüz ki, yəni başqa ölkədən gəlir bizim mallar. Buyurun baxın. Kim almaq istəsə bizimlə əlaqə yaratsın. Gəlsin, alsın. Super heyvanlardır. Heyvanlar göz qabağındadır. Gördüyünüz kimi super heyvanlardır, cins heyvanlardır. Yani real alıcılar bu üçün əlaqə yaratsın. Thank you.